Salam YouTube, Qrafon Online. Bugündən etibarən Qrafon YouTube kanalı özünün əvvəlki istiqamətinə qayıdır. 2 ay ərzində Qrafon hər bir Azərbaycanlı kimi və Azərbaycanlı YouTube kanalında olduğu kimi döyüşlərə qatılmışdır. Yox, fiziki döyüşlərdə təəssüf ki, iştirak edə bilmədik. Lakin informasiya müharibəsində iştirak etdik. İlk olaraq Azərbaycanın müzəffər Ali Baş Komandanını və ordusunu, Azərbaycanın qəhrəman xalqını möhtəşəm qələbə ilə ürəkdən təbrik edirəm. Sevinç hisslərimi bölüşərək bugünkü buraxılışıma start verirəm. Bugün Apple şirkətinin 13 oktyabrda təqdimatından danışacağım. Daha sonra isə Qrafonun gözəl hədiyyəsini sizə təqdim edəcəm. Getdik. Apple şirkəti 13 oktyabrda ilin ən əsas, özünün ikinci, amma sonuncu olmayan təqdimatını keçirdi. Bu təqdimatda Apple şirkətinin fəxri olan və son 10 ildə fəxrinə çevrilən ən güclü, ən satılan məhsulları olan iPhone-ları təqdim etdi. Başqa gadjetlər də təqdim olundu. Gəlin etap-etap gedək. Bu təqdimatda Tim Cook HomePod mini-ni təqdim etdi. Bu ağıllı Apple kolonkasının mini versiyasıdır. Bu Apple ekosistemində çalışan daha bir gadjetdir. Görünüş cəhətdən kiçik gül qabını xatırladır. Daxilində isə Apple S5 prosesoru çalışır. Bu səsin ətrafa görə dəqiqədə 180 dəfə tənzimlənməsinə kömək edir. Əlbəttə ki, səsin hər tərəfə mükəmməl olacağına Apple söz verir. Bundan başqa Apple bu cihaz hər kəsə ağıllı köməkçi olacağını deyir. Baxaq da, amma Siri'nin hələ bu neçə ildə Google Assistantdan geri qaldığını hər kəs bilir. Nəysə, davam edək. HomePod mini indi ailə üzvlərinin səsini ayırt edə bilir. Bunun nəticəsi olaraq HomePod mini ailə üzvlərinin səsinə görə müəyyən edir və hər bir ailə üzvünün öz musiqi playlistini təqdim edir. Bu funksiya deyəsən Google Home-da çoxdan var. Bundan başqa audio mesajın digər ağıllı kolonkalardan və ya iPhone-larda yayımlanması funksiyası HomePod mini-də tətbiq olunur. Bu da Google Home-da olan funksiyanın eynisidir demək olar. $35 təqdim olunan Google Home-dan fərqli olaraq HomePod mini $99 bazarda təqdim olunur. Funksiyalar demək olar eyni, amma qiymətində isə 3 dəfə fərq. Apple yenə də yumurtadan yun qırpmaq funksiyasına əməl edir. Və nəhayət, Apple təqdimatın ən gözlənilən hissəsinə keçir. Tim Cook Apple'ın fəxri olan iPhone 12-lərin təqdimatına start verir. Bu ilk 5G texnologiyalı iPhone-lar oldu. Apple şirkətindən 5G texnologiyalı iPhone-ların istehsalını mobil operatorlar özləri xahiş etdi. Amma hələ də Azərbaycanda 5G texnologiyası aktual deyil. Şəbəkələrdə olan, infosızıntılarda olduğu kimi yeni iPhone-lar 5-ci iPhone-lar kimi iti bucaqlı tərəflərə malikdir. Satışda isə 5 rəngdə olacaq. İndiki iPhone-lar əvvəlkilərdən nazik, yüngül və balaca olacaq. Amma buna baxmayaraq yeni iPhone-lar daha möhkəm olacaq. Bunu təqdimatda daha qabarıq işıqlandırdılar. 6.1 inçlik AMOLED displey keramik şild örtüyü ilə örtülüb ki, bu da smartfonun ekranını cızılma və çatlardan 4 dəfə daha çox qoruyur. Yeni iPhone-lar 5 nanometrlik T-proses texnologiyası ilə hazırlanmış A14 Bionic prosesor ilə çalışacaq. Bu prosesorlar mobil prosesor bazarında ən güclüsü sayılır. Əvvəlki A13 Bionicə nisbətən A14 50% daha sürətli fikirləşir. Qrafikası da 50% daha cəld çalışır. Apple'ın dediyinə görə indi oyun konsollarında olduğu kimi oyunları oynamaq mümkün olacaq. Kameralarda daha çox gücləndirilib. Bunu bizə Apple şirkəti deyir. Bu dəfə kameraların gecə rejiminə əsas vurğu edilir. Gecə rejimi nəinki əsas kamerada, eləcə də frontal kamerada işləyəcək. Səhv etmirəmsə, bir çox Android telefonlarında bu funksiyalar çoxdan var idi. Maraqlı həll naqilsiz şarjda tətbiq olunur. iPhone-lar maqnitlə təchiz olunur ki, bu da onun naqilsiz şarj cihazına yapışdıraraq təsir radiusuna dəqiq düşməsini təmin edəcək. Yəni, iPhone-u naqilsiz şarj üzərinə qoyaraq onun düzgün oturub-oturmamasına fikir verməyəcəksən. Bu yeni sistem MagSafe adlanır. İndi isə iPhone 12 mini haqqında danışaq. Bu körpü iPhone-da 5G texnologiyasını dəstəkləyir. Eyni iPhone 12-lərin bütün modellərindəki kimi A14 Bionic prosesorunda çalışır. Öz ölçülərinə görə mini iPhone 8-dən kiçikdir. Lakin ekranın kiçik sərçivələri sayəsində ekran ölçüləri 5.4 inçə bərabər edilib. Bir sözlə, bu innovativ iPhone 12-nin mini modelidir. Yəni, hətta MagSafe sistemi bu iPhone mini-də tətbiq edilib. İndi isə əsas məsələyə gəldik. Qiymətlərinə. Standart iPhone 12 $799, iPhone 12 mini isə $699 bazarda satılacaq. İndi isə iPhone-un ağır artilleriyasına nəzər salaq. iPhone 12 Pro və Pro Max smartfonlarında cərrahi dəmirdən hazırlanmış korpusdan istifadə olunur. Pro və Pro Max modelləri 4 rəngdə satılacaq.
Pro modelində displey 6.1 inç, Pro Max modelində isə 6.7 inçdir. Deyilənlərə görə Pro versiyada şəkillərin işlənməsi üçün əlavə çipdən istifadə olunacaq ki, bu da şəkillərin daha da mükəmmelliyinə gətirib çıxardacaq. İndi isə ən əsas və çoxdan gözlənilən bir məlumat. Nəhayət ki, Pro modellərinin kamerası 4K optik zoom və optik stabilizasiya ilə təchiz olunur. Təqdimatda Apple dedi ki, onların smartfon kameraları professionalların seçimidir. Buna daha bir fakt əsasdır. Apple yeni Apple ProRAW alqoritmindən danışdı. İndi kamera 700 milyon rəng çalarını təyin edə bilir. Bu 60 dəfə əvvəlkilərdən çoxdur. Bunu isə professionallar dəyərləndirə biləcək. Siz indi 4K 60 FPS videoları çəkə biləcəksiniz. Gəlin indi Pro Max modelindən danışaq. Bu model innovativliyi ilə digər iPhone 12-lərdən fərqlənir. Əsasda lidar texnologiyası ilə. Bu sensor öz ətrafında mürəkkəb obyektlərin qorunmasına kömək edir. Bu sensor hətta avtofokusun qaranlıqda işləməsinə kömək edir. Bu isə doğrudan da innovasiyadır. Amma ən əsası isə əlbəttə ki qiymətlərdir. iPhone 12 Pro $999, iPhone 12 Pro Max isə $1100 başlayan qiymətlərlə satılacaq. Bundan sonra isə ekranda Tim Cook yenidən görsənilir. Elə düşünmək olardı ki, Tim yenə One More Amazing Thing təqdim edəcək. Lakin təqdimat bununla sona çatdı. Baxmayaraq ki, bu təqdimatda Apple-ın naqilsiz şarj cihazının təqdim olunacağı deyilsə də, bu baş vermədi. Deməli, yeni iPhone 12-lər keçən ilkilərlə eyni qiymətə satılacaq. Onlarda ən yaxşısı $1100, bizdə isə 4000 azayına. Deyirəm, insaf da dinin yarısıdır. İndir, yüklə, canlayacaq, oynayır. Bunlar hamısı indi 5G-də. Sən bir addım atmamış, hamısı sənin telefonuna yüklənəcək. Amma hələ Azərbaycanda yox. Video çək, montaj elə. İndi bunlar hamısı Dolby Vision-da. Gecə rejimi, indi bütün kameralarda. Geniş, ultra geniş və selfie. Super Retina XDR displeyində sevdiyin filmlərə bax. A14 Bionic, ən tez mobil prosesor. Max Sale. Hər şey sadəcə klik edir. Keramik Shield 4 dəfə daha çox smartfonlarını cızılmalardan qoruyur. Ups, əlləri əsənlər üçün qoruma sistemi. Və biz dünyanın ən kiçik 5G telefonunu təqdim edirik. iPhone 12 mini adında. İndi isə abunəçilərim üçün ən xoş xəbər. Zənnimcə sizə verdiyim söz yadınızdadır. Demişdim axı, iPhone 12 çıxan kimi bu smartfonu bir abunəçiyə hədiyyə edəcəm. Yəni, daha bir yarışma və daha bir hədiyyə. Yarışmanın şərtlərinə əməl etmək sizdən 3-4 saniyənizi alacaq. Qrafon YouTube kanalına və Qrafon Instagram səhifəsinə abunə olmaq. Bu videonun altında komment yazmaq. Bu videonu like etmək. Qaliblər isə bu videonun altında 50.000 komment olduqdan sonra randomizer vasitəsilə təyin ediləcək. Hər kəsə uğurlar arzu edirəm. Unutmayaq, bizim kanalda bu 3-cü aktiv uduş kampaniyasıdır. Birincidə Redmi Note 9 Pro, ikincidə Apple Watch SE, üçüncüdə isə iPhone 12 mini oynanılır. Hər kəs qalib ola bilər. Birinci və ikinci uduşlarla bağlı kanalımızda videolar var. Abunə olub komment yazmaq siz Redmi Note 9 Pro, Apple Watch SE və ən əsası iPhone 12 mini qazana biləcəksiniz. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın.
YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram.